Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Ekrana yaxın əyləşin, ən son məlumatı diqqətinizə çatdırıram. Kanal 21-in 12 yaşı tamam olur. Yarandığı gündən etibarən obyektivlik, operativlik və cəmiyyətin səsinə çevrilmək prinsiplərini əsas götürən kanalımız ötən illər ərzində media məkanında özünə məxsus yer qazanmağı bacarıb. Xüsusilə son bir il ərzində Kanal 21-də ictimailəşdirilən bir çox sosial problem öz həllini tapıb. Buradan Kanal 21-ə təşəkkür edirəm və onun istəyiyyətinə minnətdarlığımızı bildirirəm. Zəngimizdən bir neçə saat sonra iddiaçı xanımla su idarəsi tərəfindən əlaqə saxlanılıb və vətəndaşın su təminatı bərpa olunub. Bu isə bir daha göstərir ki, media yalnız informasiya vermək deyil, eyni zamanda cəmiyyətin problemlərinin həllinə töhfə vermək gücünə də malikdir. Kanalın təsisçisi və baş redaktoru Fərhad Quliyevin rəhbərliyi ilə komandamız son bir ildə yüzlərlə xəbər və informasiyanı operativ şəkildə izləyicilərə çatdırıb. Bu uğurlar peşəkar və fədakar komandanın birgə əməyinin nəticəsidir. Bugün artıq Kanal 21 Azərbaycanın müxtəlif bölgələrində fəaliyyət göstərən, onlarla əməkdaşı ilə daha da böyüyən, güclənən və genişlənən bir media platformasına çevrilib. Bizimlə birlikdə olan, bizi izləyən, dəstək verən hər bir izləyicimizə dərin təşəkkürümüzü bildiririk. Sizin etimadınız bizim ən böyük motivasiyamızdır. Qarşıdakı illərdə də daha güclü, daha operativ və daha faydalı olmaq üçün fəaliyyətimizi davam etdirəcəyik. Kanal 21 sizin səsiniz, sizin kanalınız.